Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Qarabağı 30 ildir qan gölünə döndərmiş ermənilər indi də İraqda hərəkətə keçiblər. Referans az xəbər verir ki, ermənilər özlərini hüquqlarını həyata keçirmək imkanından məhrum hesab edir və İraqın hakimiyyət orqanlarını digər azlıq qrupları kimi onlara da parlamentdə yer verməyə çağırırlar. Ermənilərin İraqda uzun və tarixi mövcudluğu var nə qədər ki, biz bu ölkədə varıq, İraqı vətənimiz hesab etmişik. Parlamentin kvota sistemində ermənilərin xristiyanların bir hissəsinə çevrilməsini təmin etmək üçün danışıqlar aparılır, deyə Bağdaddakı erməni pravoslav kilsəsinin nümayəndəsi Hakob Sugahakayan Rudağa bildirib. Bildirilib ki, 2004-cü ilə qədər Bəsrədə 350-yə yaxın erməni ailəsi yaşayırdı. Onların sayı indi 150-dən azdır. Keçmişdə Mosulda yaşamış 120 ailədən indi cəmi 3 ailə qalıb və Bağdaddakı ermənilərin sayı 6000-dən 500-ə düşüb. Bu, ardıcıl müharibələr, qeyri-sabitlik və etnik azlıqlara qarşı zorakılıqlarla bağlıdır, ermənilər iddia ediblər.